Salam əziz izləyicilərim, bugün sizlərlə daha bir faydalı məlumat bölüşəcəm. Bu günləri bir çoxlarımızın gündəlik həyatımızda tez-tez istifadə etdiyimiz vazelin haqqında danışacağım. Vazelin illər əvvəl Amerikalı kimyacı tərəfindən kəşf edilmişdir. Bu məhsulu kəşf etməzdən əvvəl iflas ərəfəsində olan Robert Cesebro qazma qurğusunu tədqiq edərkən, o qazma platformasının yataqlara daxil olmasına imkan verən və daha böyük bir sahə açmağa imkan verən Rotbach kimi tanınan yapışqan maddəni aşkar edib. Bu parafinə bənzəyən maddə neftçilərin işini ləngitməklə iş nasoslarını bağlasa da, eyni zamanda onların bədənlərindəki yaralara, yanıqlara və kəsiklərə vurulduqda onların nəinki daha tez sağalmasına imkan verir, həm də onlarla təmasın qarşısını alırdı. Bunun üzərinə məhsul kəşf edilir. Yaxşı, 1859-cu ildə tapılan və bu günə qədər gəlib çatan vazelinin hansı faydaları var? Xüsusilə dəriyə qulluqda istifadə edilən vazelinin faydalarını saymaqla bitməz. İlk dəfə neft jeli adı ilə satışa çıxarılan, lakin bir markanın adını daşıyan bu məhsul indi vazelin kimi tanınır. Xüsusilə kosmetika sahəsində istifadə edilən bu məhsul orijinalda qoxusuz olsa da, istehsalçı markalar tərəfindən də ətir tərkibli istehsal olunur. Dəriyə qullukda geniş istifadə edilən bu məhsul intensiv nəmləndirici xüsusiyyəti ilə daha çox çatların müalicəsində istifadə olunur. Yaxşı, vazelinin faydaları nələrdir? Dərini daha parlaq edir. Dərdəki çatları aradan qaldırır. Bitlərin müalicəsi üçün saçlara tətbiq oluna bilər, amma sonra saçları daraq ilə daramaq lazımdır. Az miqdarda istifadə edildikdə sızanaqları aradan qaldırır. Yağlı bir məhsul olduğundan qədərindən çox istifadə edildikdə dərdə sızanaq yarada bilər. Üzünüzü nəmləndirmək üçün istifadə edə bilərsiniz, ancaq əridib istifadə etsəniz daha məqsədə uyğundur. Beləliklə, dərinizdəki məsamələr tıxanmaz. Mütəmadi olaraq qaşlarınıza və kipriklərinizə tətbiq etsəniz, qaşlarınız qabarıq olacaq və tökülməsinin qarşısı alınacaq. Yatmazdan əvvəl tətbiq olunarsa, yeni qaşların çıxmasına kömək edir. Bundan əlavə, istifadə etdiyiniz ətirlərin qalıcı olmasını istəyirsinizsə, ətirdən əvvəl həmin hissələrə vazelin vurun və daha sonra üzərinə ətir çıxın. Dodaq boyası vurmamışdan öncə vazelin vursanız, daha parlaq nəticə əldə edəcəksiniz. Bu həm də dodaqlarınızı çatlamaqdan qoruyur. Günəş yanıqları zamanı vazelin zeytun yağı ilə qarışdırıb, yanan hissələrə çəksəniz, yaranız qısa müddətdə sağalacaq. Göz makiyajı təmizləyici yoxunuzdursa pis olmayın. Təmizlənməsi çətin olan suya davamlı makiyaj vasitələrini asanlıqla təmizləmək üçün vazelindən istifadə edə bilərsiniz. Bir az pambığı isladın, vazelin sürtün və makiyajınızı silin. Vazelin həm də dərinizin yaxşılaşmasına kömək olar, həm də qırışlarla mübarizə aparar. Saç qıranları aradan qaldırır. Qurumuş saç uclarına vazelin sürtüb 15-20 dəqiqə saxlayın. Bir neçə dəfə istifadədən sonra codlaşmış saç uzlarınız bərpa olduğunu görəcəksiniz. Saç maskası kimi də istifadə edə bilərsiniz. İstədiyiniz uçucu bir yağ ilə vazelini qarışdırın və saçınıza sürtün. Saçlarınızı yumazdan əvvəl kağız dəsmalla nəmini alın və sonra fenlə qurudun. Təbii və ya süni dəri ayaqqabı, pul qabı, pencək kimi əşyalarınızı parıldatmaq üçün vazelin istifadə edə bilərsiniz. Nazik bir təbəqə halında çəkin, sonra təmiz bezlə silin. Bir parça pambıq parçaya vazelin çəkib, taxta əşyalarınızı silsəniz, parıldayacağını görəcəksiniz. Uşaqların dərisində yaranmış bişməcənin qarşısını almaq üçün istifadə edə bilərsiniz. Çəkməzdən əvvəl dərini yaxşıca təmizləyib qurulayın. Dırnaq
qırılmaları və ətin qurumamasının qarşısını almaq üçün gecə yatmazdan əvvəl vazelin çəkin. Qurumuş ətdən əsər əlamət qalmayacaq. Vazelini necə istifadə etməli? Xüsusilə qışda quruyan yerlərə rahatlıqla tətbiq oluna bilər. Ancaq bu məhsulu əridərkən istifadə etsəniz, dərinizdəki məsamələrinin tıxanmasını təmin etmiş olarsınız. Belə əziz izləyicilərim, bu gün sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Zəhmət olmasa kanalıma abunə olun. Hər birinizə təşəkkür edirəm.